Uzun müddətdən sonra Tovuzun uşaq bağçalarına dəvamiyyət 95% keçdi. COVID-19 və COVID-in məlum ştampları, həmçinin mövsümi infeksiyon xəstəliklər uşaq bağçalarında dəvamiyyətə mənfi təsir göstərmişdi. Hətta bəzi uşaq bağçalarında uşaqlar ümumiyyətlə olmurdu və ya 50 nəfər uşağa qarşı uşaq sayı 5 nəfər olurdu. Hazırda isə bağçalarda vəziyyət əvvəlki vəziyyətinə qayıdıb. Əməkdaşlarımız Tovuz rayonunun düşmənlə təmas xəttində yerləşən Vahidli Ağdam və həmçinin Qovlar şəhər 2 saylı uşaq bağçası körpələr evində olub. Nəhayət ki, 2 ildən sonra yenidən uşaq bağçası körpələr evində tərbiyəçilər uşaqları qarşıdan gələn Novruz şənliyinə hazırlayırlar. Bağçalarda balaca fidanların şiir deməkləri, mahnı oxumaqları və rəqs etmələri onların üzündə sevinc hissləri yaratmışdı. Ay bundan qabaq omikron və mövsümü xəstəliklər bizim bağçaya da öz təsirini göstərmişdi. Hal-hazırda indi 90-95% bizim bağçamızda uşaqlar fəaliyyət göstərir. Davamiyyət yüksək səviyyədədir. Noyabr-dekabr aylarında omikronun bu mövsümü qripin olduğu üçün uşaqlarımızda davamiyyət biraz zəif oldu. Hal-hazırda indi görürsünüz ki, davamiyyətimiz 95%-dir. Pandemiya vaxtı bağçamıza uşaq sayına görə təsir, uşaqlarımızın sayına görə təsir göstərmişdi, amma son bir ayda şükür hər şey yerindədir. Uşaq sayımız yerindədir, gördüyünüz kimi. Keçər. Çoxsa. Onunla bağlı gelir, uşaqlarla məşq eləyirik. Bugün məşqimizdir, hələ ki tədbirə hazırlaşırıq. Sağlı məşq eləyirik uşaqlarla, Kösadır, Keçəldir, Bahar qızıdır. Uşaqların və müəllimlərin isə ən böyük arzusu çətin günləri arxada qalması və yenidən həyatın öz axarına düşməsi idi. Cəmilə Nəsirqızı, Kamran Əskiparalı, Rüfət Tağıyev, Xanım Mircəfərli, Dünya TV.